İkinci Qarabağ müharibəsinin qəhrəmanlarından, igidlərindən, dastan yazan oğullarından danışacağıq sıradakı süjetdə. Bizə böyük zəfəri qazandıran igidlərimizin əziz xatirəsi daim qəlbimizdədir. Qəhrəman şəhidlərimizdən olan Vüsal Məmmədov və Kərim Əliyevin döyüş yoluna nəzər salmışıq. Şəhid Vüsal Məmmədov 2-ci Qarabağ müharibəsi zamanı fədakarlıq göstərən qəhrəmanlarımızdandır. Azərbaycan ordusunun əskəri olan Vüsal Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda başlanan müharibədə könüllü olaraq xüsusi təyinatlı qrupun tərkibində iştirak edib. Şəhid atası olduğuma qürur duyuram. Mən fəxr edirəm ki, bu azadlıqda az da olsa mənim oğlumun payı var. Füzulinin və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşan qəhrəman əskərimiz 9 noyabr 2020-ci ildə Xocavənd rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhidlik zirvəsinə ucalıb. Uzun müddət nəşi tapılmayan Vüsal Məmmədovun 17 mart 2021-ci ildə nəşi aşkar edilərək ailəsinə təhvil verilib. Fəxr, qürur hissi duyuruq ki, yəni 30 ildə işğal altında olan, düşmən tapdağı altında olan torpaqlarımız artıq azad olunubdur. Birinci Qarabağ müharibəsində şəhid olan şəhidlərimizin qanı alınıbdır. Bir qürur mənbəyimiz ondadır ki, şəxsən mənim qardaşım bu qisası alarkən şəhid olmuşdur. Uza bir məqamı zirvəyə uzalmışdır. Vüsal Məmmədov ölümündən sonra vətən uğrunda və cəsur döyüşçü medalı ilə təltif edilib. İkinci vətən müharibəsində qəhrəmancasına şəhid olan kiçik gizir Kərim Əliyev ərazilərimizin azad edilməsi üçün başlanan müharibə zamanı Cəbrayılın, Füzulinin və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Atası oğlunun igidliyi ilə fəxr etdiyini bildirir. Deyir ki, oğlu üzünü ağ edib, düşmən qarşısından geri çəkilməyib. Kərimin qəhrəmanlığı haqqında hal-hazırda bütün ordu sıralarında danışılır. 44 günlük vətən müharibəsini bizim evlatlarımız Kərim kimi oğullar xilas etdilər. Cəbrayılın, Füzulinin və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edən Kərim Əliyev oktyabrın 19-unda Qubadlının azad edilməsi zamanı şəhid olub. Qəhrəman şəhidimiz ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə, igidliyə görə, Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. İlham Məmmədov, Vahid Fəxri, Nüşabə Hidayət qızı, Space Xəbər, Gəncə, Ucar.